Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bugünkü mövzumuz coğrafiya 8-ci sinif dərsiindən olan 3.3-cü mövzu. Qütb gecə və gündüzləri mövzusu olacaqdır. Odur ki, keçid alaq mövzumuza Dünyanın iki məntəqəsində, şimal və cənub qütblərində günəş ildə ancaq bir dəfə çıxır və bir dəfə də batır. Buna səbəb yerin kürə şəklində olmasıdır. Fırlanma oxununun orbit müstəvisinə meyilli olması qütblərin ilin müəyyən vaxtlarında günəşə tərəf və ya əksinə çevrilməsidir. Bu hadisə sərt təbiət şəraitinin formalaşmasına, geniş ərazilərin buzla örtülməsinə səbəb olur. Bu belə. Keçid alırıq suallarımıza. 1-ci sual. Qütb ətrafı enliklərdə işıqlı və qaranlıq dövrü nə qədər davam edir? Bunu mövzunu oxuduqda daha ətraflı cavab verə bilərik, ancaq başdan Ə sadə formada deyək. Deməli, qütb ətrafı enliklərində işıqlı və qaranlıq dövür 24 saatdan ə, deməli 6-ya qədər davam eləyir. İkinci, bu ərazilərdə işıqlı və qaranlıq dövür ilin hansı vaxtlarında yaranır? Yəni belə deyək də, müvafiq olaraq işıqlı vaxt yayda, ə, qaranlıq dövr isə qışda yaranır. Açıq sözlərə baxaq. Bu ünəylərlə tanış olacağıq. Şimal qütb dairəsi, cənub qütb dairəsi, qütb gecələri və qütb günləri. İndi isə keçid alaq mövzumuza. Bizim hər gün adət etdiyimiz və həyat tərzimizi müəyyən edən hadisə gecə-gündüzlərin bir-birini əvəz etməsidir. Bu hadisə dünyanın yalnız müəyyən hissələrində baş verir. Yer il ərzində günəş ətrafında meylli hərəkət edir. Bu zaman coğrafi qütblərə yaxın ərazilərdə günəş bir gündən bir neçə aya qədər üfüqdə batmır və ya görünmür. Şimal yarımkürəsində yay olar­kən yerin şimal hissəsi günəşə tərəf çevrilmiş olur. Burada 22 iyunda yay, e, deməli, yəni gecə gündüzlərin növbələ, növbələşməsi 66 dərəcə 33 dəqiqə şimal eniyinə qədər davam edir. Bu paralel şimal qütb dairəsi adlanır. 22 iyunda şimal qütb dairəsində günəş e, üfüqdə dairəvi olaraq dövr edir və 24 saat batmır. Buna da deyirlər qütb gündüzü. Gəlin şəkllə baxaq. Deməli nə var burada? Ekvator 0 dərəcəli paraleldir. Bunu hamımız bilirdik. Daha sonra demişdi ki 23.5 şimal enliyindən keçir şimal tropiki, 23.5 cənub enliyində isə cənub tropiki keçir. Bundan başqa bu gün öyrəndiriyik şimal qütb dairəsi var və cənub qütb dairəsi var. Hansı ki şimal qütb dairəsi 66 e, 33, yəni 66.5, qısaca belə deyək, 66.5-dən keçir. Baxırıq qütbə yaxın bir ərazidir və cənub qütb dairəsi var. O da 66.5 cənub enindən keçir. Və yerin xəyali oxun orbit müstəvisinə meyli də elə məhz 66.5 dərəcədir. Bunu da yadımızda mütləq saxlayaq. Deməli nə öyrəndik? Öyrəndik ki, 66.5 şimal enliyindən keçən paralel şimal qütb dairəsi adlanır və həmin vaxt orada günəş üfüqdə olarkən qütb gündüzü yaranır. Davam eləyirik. Həmin vaxtda yerin cənub yarımkürəsi günəşdən əks tərəfə çevrilmişdir. Yəni ki, söhbət 22 iyondan gedir. Ona görə də qütb ətrafı ərazilər işıqlanmır. Nəticədə 66 dərəcə 33 dəqiqə cənub enliyində Günəş 24 saat üfükdə görünmür və bu hadisə qütb gecəsi adlanır. 66 33 cənub enliyində qütb cənub qütb dairəsi adlanır. Bunu bayaq dedik. Bir sözlə qütb gündüzü varsa, əgər 22 iyunda qütb gündüzü olursa, şimal yarımkürəsində həmin vaxtı cənub yarımkürəsində nə olur? Daha doğrusu cənub enliyində, yəni qütbə yaxın olan ərazilərdə qütb gecəsi olur. Bir sözlə biz şimal qütb dairəsindən, cənub qütb dairəsi eyni zamanda qüt gündüzü və qüt gecəsi anlayışları ilə tanış olmuş olduq. Baxırıq. Bura şimal qütbünü təsvir eləyiblər, hansı ki 22 iyunda şimal qütbündə görürük ki, işıqlı olur bura, yəni gün çıxır və qüt gündüzü olur. E, deməli 22 iyunda günəşin şimal qütb dairəsində görünməsini təsvir ediblər bir sözlə. Orda qüt gündüzü olur. Həmin vaxtı əks tərəfdə, yəni cənub yer kürəsində, yəni olur qütb gecəsi, qütbə yaxın ərazilərdə. Və oradan keçən 66.5 dərəcəli paralel isə adlanır cənub qütb dairəsi. Qütb gecə və gündüzlərinin gündüzlərinin uzunluğu şimal və cənub qütb dairələrindən coğrafi qütblərə qədər artır. Biz bilirik ki, coğrafi qütblər 90 dərəcədən keçir, yəni 90 dərəcədir dərəcə ölçüsü. Deməli, şimal və cənub qütb dairələrini öyrəndik ki, dərəcə ölçüləri necə idi? 66.5. Bir sözlə, qütb gecə gündüzlərinin uzunluğu 66.5-yə və 90 arasında dəyişir. Şimal yarımkürəsində yay olar kən qütb gündüzləri şimal qütb dairəsində 1 sutka, şimal coğrafi qütbündə 6 aya qədər davam edir. Bu hadisə martın 21-də, sentyabrın 23-ü aralığında baş verir. Cənub yarımkürəsində isə bu dövrdə qütb gecələrinin uzunluğu cənub coğrafi qütbünə qədər artır. Burada gecələr 6 aya qədər davam edir. Çox vacib bir cümlədir, altından xətt çəkirəm. Hansı ki, şimal qütb dairəsində bir tutqa və şimal coğrafi qütbündə 6-ya qədər davam edir. Bunu əzbər yaddımızda saxlayırıq. Bir daha izah eləyək bunu. Deməli, şimal yarımkürəsində, ümumilikdə şimal yarımkürəsində əgər yay fəslisə, bu zaman qütb gündüzləri hər də müşahidə olunur. Məs şimal qütb dairəsindən başlayaraq, yəni 66.5 şimal eni ilə başlayaraq 90 dərəcəyə qədər, yəni qütbə kimi ə qütb günüzləri müşahidə olunur. Ancaq qütb günüzlərinin uzunluqları müxtəlif olur. Hansı ki 66.5 də, yəni şimal qütb dairəsində bir tutqu olur, getdikcə artır və 90 dərəcəyə qədər art-artı -art gedir. Məs 90 dərəcədə, yəni qütbdə artıq 6 aya qədər davam etmiş olur. Bu ə, deməli şimal yarımkürəsi üçün olan deyilənlərdir və bunun əksiş cənub yarımkürəsi üçün də keçərlidir, yəni doğrudur. 6 aydan sonra yarımkürədə qütblərdə fəsillərin yeri dəyişir. Bununla əlaqədar qütb gecə gündüzlərinin yeri də dəyişir. Yəni ki 22 dekabrda biz bayaqdan 22 iyundan danışırdıq. İndi gəldik qış gecə gündüz bərabərliyinə. Deməli qış gün dönümə daha doğrusu qış gündönümündə, yəni 22 dekabrda şimal qütb dairəsində Güt qütb gecələr Qütbə davam edir. Şimal coğrafi qütbində gecələrin uzunluğu 6 aya qədər davam edir. Hansı ki, 23 sentyabrdan 21 marta qədər. Bir sözlə bayaq dedik ki, şimal ə, deməli qütb dairəsində bir gün ə, qütb gün, gündüzü olurdu və qütb şimal qütbinə qədər 6 aya qədər uzanırdı gündüzlər. İndi isə günəş düşür 22 dekabrda cənub yarımkürəsində bu zaman şimal yarımkürəsində yəni şimal qütb dairəsindən şimal qütbü arasında artıq qüt gündüzləri yox qüt gecələr olur. Bu zaman yəni 22 dekabrda artıq cənub yarımkürəsində yəni cənub coğrafi qütbündən yəni cənub qütb dairəsi arasında qüt gündüzləri müşahidə olunur. Bu belə. Deməli Davam eləyə harda qalmışdıq? Bu vaxt Cənub Qütb dairəsindən Cənub qütəfi qütünə qədər qütb gündüzləri amalə gəlir. Yəni eyni şeyi təkrarladım mən də. Qütbdə də gündüzlər 6 aya qədər davam eləyir. Gəlin bu şəkildə baxaq. Şimal yarımkürəsində qütb gecəsi. Baxaq. Deməli, günəş görürük ki, qərb tərəfdən vurur. Deməli, deməli şimal yarımkürəsində qaranlığın miqdarı görürük ki, çoxdur. Odur ki, bilirik ki, deməli bu 22 dekabrdan söhbət gedir. Həmin bu şəklin vəziyyətinə görə. Və burada da Yerin xəyali oxunun orbit müstəvisinə meyli həmişə olduğu kimi 66.5 dərəcədir. Şimal qütb N dairəsi yenə də 66.5 şimal enliyi, cənub qütb dairəsi 66.5 cənub enliyi və tropiklərin ekvatorunda yerini bilirik. Bu formada şəkli analiz edirik. Yəni fərqli bir şəkil deyil, bildiyimiz bir şeydir. İndi isə burada bir maraqlı bir şey var. Gəlin onu da oxuyaq. Tropiklər və qütb dairələrinin qiymətləri hesablama aparılması üçün yuvarlaq şəkildə yazılır. 1 dərəcənin 60 dəqiqə olduğuna görə, tropiklərin qiyməti aşağıdakı kimi qəbul edilir. 23 dərəcə 27 dəqiqən, bərabərdir 23 dəqiqə bərabərdir 23.5 dərəcəyə. Bu nəzərə alaraq qütb dairələri üçün də eyni şeyi yazırlar. Hansı ki 66 dərəcə dəqiqə, 33 dəqiqəni 66.5 dərəcə dəqiqə ilə əvəz edirlər. Bizə lazım olan nədir? Əsas 23.5 dərəcə və 66.5 dərəcə. E, yəni bir sözlə bu gün biz müəyyən anlayışlarla tanış olduq. Məncə asan dərslə biz öyrəndik bu gün şimal qütb dairəsini, cənub qütb dairəsini, şimal e, deməli qütb gündüzləri və qütb gecələri anlayışını. Dedik ki, qütb gündüz və gecələri haralarda müşahidə olunur? E, 66.5 dərəcə ilə 90 dərəcə arasında, müvafiq olaraq həm şimalda, həm də cənubda və şimal qütb dairəsi necədən keçir? 66.5 şimal enliyindən, yəni paralelinin paralel keçir. Və cənub qütb dairəsi hardadır? Cənub qütbündə. Cənub qütb dairəsi isə 66.5 cənub enliyi adlanır. Bu anlayışları biz öyrəndik. Odur ki, keçid alağ suallarımıza birinci, qütb gecə və gündüzlərinin amələ gəlməsinə səbəb nədir? Nə dedik? Dedik ki, qütb gecə gündüzlərinin amələ gəlməsinə səbəb yerin günəş ətrafında fırlanmasıdır. İkinci, Şimal və cənub qütb ətrafı ərazilərdə qütb gecə gündüzlərinin yerini dəyişməsinin səbəblərini izah edin. Necə dedik? Yayda günəş biliriki şimal tropikində olur, qışda isə cənub tropikində olur. Buna uyğun olaraq da əgər şimal yarımkürəsindədsə günəş şimal qütb ətrafı ərazilərdə qütb günləri müşahidə olunur əcəb bu zaman cənubda qütb gecələri. Yox, əksinə günəş 22 dekabrda cənub tropikində zenitdədirsə, bu zaman cənub yarımkürəsi daha çox işıq istiliyi alır. Həmin vaxtı e, deməli cənub qütb ətrafı ərazilərində olur e, qütb deməli gündüzləri, şimalda isə əksinə qütb gecələri müşahidə olunur. Bu belə. Yer kürəsinin sxemdəki vəziyyətindən əsasən gütgünüzlərinin müşahidə olunduğu əraziləri müəyyən edib də, cədvəli tamamlayın. Asan bir tapşırıqdır bu da. Bu şəkli görəndə biz nə demişdik? Görürük ki, şimal yarımkürəsində işığın miqdarı daha çoxdur. Yəni cənabə nisbətən odur ki, deyirik ki, bu nədir? 22 iyondur, yay gün dönümü günüdür. Yay gün dönümü günündə gütgünüzlər harda müşahidə olunurdu? Şimal qütb ətrafı ərazilərində. Odur ki, Bunu nəzərə alaraq gəlin sualı cavablandıraq. Hansı materiklərdə qütb qünzləri müşahidə olunur? Yəni şimal qütbünə yaxın olan materiklərdə. Hansı materikləridir? Şimali Amerikanın şimalıdır və Avrasiyanın şimalı. Bu materiklər düşür şimal qütbünə tərəf olan yerə. Ölkələr. Məsələn, Avrasiyanın şimalında hansı ölkələrin adlarını çəkə bilərik? Asan tapşırıq deyə bunu xəritə üzərində göstərmirəm. Məsələn, Avrasiyan şimalında elə böyük bir ölkə Rusiya'nı misal çəkə bilərik. Bundan başqa Norveç, İsveç, Finlandiya və sərbi ölkələrin adlarını da çəkə bilərik. Və Şimali Amerikada isə Kanada'nı asanlıqla misal göstərə bilərik. Ada Hansadalar var. Şimal qütbünə yaxın olan Grenlandiya adası var, hamiya məlumdur. Yəni bu adanın adını çəkə bilərik. Daha sonra yarımada olaraq isə, məsələn, Skandinaviya yarımadasının adına çəkə bilərik və eyni zamanda adaların içərisində biz Kanada Arktika arxipelagına daxil olan adaları da çəkə bilərik. Şimali Amerikanın şimaldakı kiçik adalar. Orda Viktoriya, Devon, Banks, Baffin və sair adaların adına çəkə bilərik. Bu Çox olduqca asan tapşırıqdı. Gəlin ikinci tapşırığıma baxaq. Xəritədən istifadə edərək şimal qütb dairəsinin keçdiyi coğrafi obyektləri tapıb cədvəli doldurun. Şimal qütb dairəsi necədən keçir? 66.5 şimal enliyindən. Həmin, e, deməli, paralelin hansı adaların, hansı yarımadaların, şəhərlərin, dağların, dənizlərin ərazisindən keçdiyini biz tapmalıyıq. Gəlin buna xəritə üzərində biz baxmağa çalışaq. Baxırıq. Bu 66.5 hansı ki 40-40 xətlərlə -40 göstərilir, bu da tropiklər kimi şimal enliyi idi. Və görək haralardan keçir. Bu bizdən nə istəyir? Deməli biz nə deyirik? E, Materik olaraq deyirik ki, Avrasiyadan və Şimal Amerikadan keçir. Ölkə olaraq hardan keçir? Baxırıq, Kanadadan keçir, Rusiyadan keçir. Ada olaraq istəyir. Elə Grenlandiya adasını göstərə bilərik. Burada da Baffin adasını göstərə bilərik. Yarımada istəyir. Yarımada kimi göstərə bilərik. Məsələn burda Çikot yarımadasını göstərə bilərik və burda Skandinaviya yarımadasını göstərə bilərik. Şəhər istəyir orada bizdən. Şəhər olaraq baxırıq. Murmansk şəhərin üzərindən keçir. Murmansk şəhərinin adını çəkə bilərik. Sonra orada bizdən istəyir, e, deməli, şəhər adı istəyir. Şəhər dedik, bəli. Bir də dəniz istəyirdi bizdən. Burda Ağdəniz mövcuddur. Ağdənizin ərazisindən görürük ki, şimal qütb dairəsi keçir. Bunun da adını çəkə bilərik. Görək, e, demədiyimiz nə qaldı? Adaları dedik, yarımadaları dedik, şəhər dedik, dəniz dedik və dağ qaldı. Hansı dağlar var? Skandinaviya dağları var. Burda Skandinaviya yarımadasının ərazisində Skandinaviya dağları var və eyni zamanda burda Rusiyanın ərazisində Verkhoyan dağları var. Bu dağların da adlarını çəkə bilərik. Deməli, bu da oldu bu tapşırığımızın cavabı. Növbətini oxuyaq. Şimal qütb dairəsindən şimalda yaşayan xalqların həyat tərzi haqqında məlumat toplayıb essə yazın. Bu da Ə, çox asan bir şeydir. Yəni internet axtarış sistemlərində Şimalda yaşayan xaqlar yazırıq və onun haqqında məlumat toplayıb SC-yə yazırıq. Dərsimiz bu qədər. Ümid edirəm ki, dərsimiz hər kəsə aydın oldu. Əslində asan dərsi sadəcə olaraq biraz diqqət tələb edən dərs olduğu üçün diqqətli olmağınızı məsləhət görürəm. Odur ki, çox uzatmayaq. Sağ olaq və növbəti dərslərdə görüşərik. Sağ olun, özünüzə yaxşı baxın. Hələlik.